Və çox sağ olun. Bir alqışlar gəlsin. Belə gözəl bir veriliş yaradıbsınız. Aha. Bizi kimi istedadlı uşaqları dəvət edib dünyaya tanıtdırırsınız. Maşallah. Mən fürsətdən istifadə edib mənim əziyyətimi çəkən ustadım Aşıq Orxan Qazaxlını salamlayıram. O cümlədən bütün hər kəsdə ürəkdən salamlayıram. Sənin müəllimin Orxan müəllimə mən təşəkkür edirəm ki, sənin kimi o belə istedadlı bir balanı bizə təqdim edirsiniz. Valla, mən çox sevindim. Cavid, doğrudan da Cavidlər istedadlıdır da, bilirsən də onu. Hə? Nə gözəl. Böyüyəndə kim olmaq istəyirsən? Aşıq. Aşıq? Bir alqışla.
caz infansı olacaq bizim Cavid. Mən onu da dəvət edəcəm studiyamıza, əgər yaşasa.